Salam, hər vaxtınız xeyir olsun. Yeni nəşr olunan 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 102-ni açırsınız. Bu səhifədə çox ədliliyin qrupları ayrılması mövzusuna baxacaq. Və bundan əvvəlki dərsdə elə bir çox ədillər vuruq şəklində verilmişdi. Məsələn, birinci çox ədli vurulsun, ikinci çox ədli. Bu bizə verilib. Biz bunları vurub açırıq. İndi isə tərsinə, elə bil onun vurub açılmışı veriləcək, biz onu vuruqlara ayıracaq. Yaxşı? Rahat mövzudur, sadə mövzudur. Sadəcə çox tapşırıq işləməlisiniz ki, artıq burada təkmilləşəsiniz. Yaxşı? Ona görə tapşırıqları birinci özünüz işləyib, sonra videodan yoxlayın. Dil vuruqları ayırma nədir? Siz əvvəlki mövzuda çox ədillərin hasilini tapmağı öyrəndiniz. Yəni A bərabər B vurulsun C ifadəsində A-ya hasil, B və C-yə isə vuruq deyirik. Burada A hasili B və C kimi vuruqlara ayrılmış şəkildə yazılıb. Yəni A bərabərdir B ilə C-nin hasilinə. Yəni biz A-nı 2 dənə vuruğun hasili şəklində yazmışıq. Bir, çox ədlinin hər birinin dərəcəsi 1-dən kiçik olmayan çox ədlilərin hasili şəklində göstərilməsi çox ədlinin vuruqlara ayrılması adlanır. Deyir, nədir? Bir də oxuyaq. Çox ədlinin hər birinin dərəcəsi 1-dən kiçik olmayan çox ədlilərin, yəni ki, məsələn, yəni gəlin bu nümunəyə baxaq. Nümunəyə baxaraq bu qaydanı sizə izah edəcəm. Məsələn, baxın, burada bizə bir nümunə verib. Deyir ki, x üstə gəl 3 və x kvadratı çıx 1, 2 hədlisinin hasili buna bərabərdir. Onu necə tapıblar? Vurmağı öyrənmişik. X-i vuraram x kvadratına eləyər x kubu. X-i vuraram mənfi 1-ə eləyər mənfi x. 3-ü vuraram x kvadratına eləyər müsbət 3x kvadratı. 3-ü vuraram, mənfi 1-i eləyər, mənfi 3 düzdür. Nə nədir? Biz yəni bu 2 dənə 2 hədlinin hasilini vurduq bir-birinə çox hədli aldıq. Deyir ki, burada x üstə 3 və x kvadratı çox bir vuruqları bu çox hədlisi isə hasildir. Yəni ki, baxın, bizə elə bir bu çox hədli verilsə, məsələn, indi biz vuruqları vurduq bir-birinə hasili aldıq da, indi bu verilməyib, amma bu verilib. Bax, bu yoxdur, bu yoxdur, bunu tapmalıyıq. Amma bu verilib. Verilib ki, x kubu çıx x, üstə gəl 3x kvadratı çıx 3. Deyir ki, bunu vuruqlara ayır. Necə ayırarıq? Baxın, baxırıq ki. Mən qruplaşdıra bilərəm. Burada ancaq siz özünüz fikirləşib tapmaz. Məsələn, bunu qruplaşdıraram, bunu qruplaşdıraram. Burada 3 dənə x var, burada 1 dənə x var. Neçəsi ortaqdır? Bax, təsəvvür edin, 3 dənə x buradadır, 1 dənəsi buradadır. Neçəsi ortaqdır? 1 dənə, elə bir 1 dənə x, mənim elə bir 3 dənə almam var. Sizin, məsələn, mən 3 dənə almam var. Kiminsə də 1 dənə alması var. Hansımızda neçə dənə alma eyni saydadır? Yəni, ortaq almalarımızın sayı neçədir? 1. 1 dənə alma məndə də var, onda da var. Düzdür, yəni, az sayda olan ortaqdır. Mən x-ı, bir dənə x-ı, ortaq olan x-ı mötərizənin xaricinə çıxardıram. 3 dənə idi, biri çıxdı, neçəsi qaldı içərdə x-i. Bir dənə idi, biri çıxdı, nə qaldı, heç nə, heç nə qalmayanı 0 yazmırıq. Burada elə bil, 1 vur x-də. X-ı çıxartmışamsa, 1 qalıb. Buradan da 3-ü çıxardıram mötərizə xaricinə. 3-ü çıxardıram, nə qalır? Bax, 3 çıxdı, nə qaldı x kvadratı? 3 çıxdı, nə qaldı, heç nə qalmayanda 1 yazırıq. İndi fikir verin siz. X kvadratı çıx 1 burada da var, burada da var. Neyəcəm? X kvadratı çıx 1-i mötərizənin xaricinə çıxardacaq. Mötərizənin içində 1 dənə x. 3 nədir? Bax, 3-ün işarəsi müsbətdir. 1 dənə müsbət 3 qalır. Fikir verin. Biz çox ədlini vuruqlara ayıraraq bu hasili aldıq. Bax, bunu deyir. Deyir ki, çox ədlinin hər birinin dərəcəsi 1-dən kiçik olmayan çox ədlilərin hasili şəklində göstərilməsi. Biz nə edirik? Bax, bu çox ədlini, bu çox ədlini. Bu çox ədli ilə bu çox ədlinin hasili şəklində yazdıq. Bu artıq çox ədlinin vuruqlara ayrılmasıdır. Dərəcələrdəki, bax, çox ədlidə iştirak edən bir ədlilərin dərəcəsi nədir? 1-dən kiçik deyil. Yəni, 1 də ola bilər, 1-dən böyük də ola bilər, amma 1-dən kiçik deyil. Yəni ki, qısacası, bundan əvvəlki dərsdə öyrəndiyimizin əks əməliyyatı, tərsdən gedən də o əməliyyatı bu artıq vuruqlara ayırmadır. Başqa nümunəmizə baxaq. İndi burada bizə yönləndirir ki, yəni necə vuruqlara ayıra bilərsiniz. Sonra deyir, 2 A üstə 6-nı hasil şəklində göstərir, yəni vuruqlara ayır. Baxın, ikisində də nə var? 2-yə çıxardıram, mötərizə xaricindən qalır nə? A.
6 ile bir 2, baxın, 6 2 vurulsun 3'dür. 2 çıxdı, nə qaldı? 3, ama müsbət 3. Vəssalam, bax bu. Bir dəqiqə. Hə, bir də yazıb ki, mənfi 2. Bax, bunu belə də yaza bilərik. Elə bil ki, mənfi 2 vurulsun, mənfi A çıxılsın 3. Bax, vurub açanda, mənfi 2-ni mənfi A-ya vuranda müsbət 2 A. Mənfi 2-ni mənfi 3-ə vuranda müsbət aldı. Yəni, vurub açanda eyni şey edir də. Sonra deyir ki, bir hədlilərdə ən böyük ortaq bölən və ən kiçik ortaq bölünən görək nə deyir? Görək bizə necə yönləndirir bizi? Deyir ki, siz natural ədədləri öyrənərkən 2 və daha çox natural ədədin hasili, natural ədədin ən böyük ortaq böləni və ən kiçik ortaq bölünəni anlayışları ilə tanış olmuşuz. İndi isə bir hədlilərin və çox hədlilərin ən böyük ortaq böləni və ən kiçik ortaq bölünəni anlayışlarını öyrənək. Baxın, məsələn, buna baxın. 14 x kvadratı y-in kubu. Və 21 x kubu y. Deyir ki, bu bir hədlilərə baxaq. Bunu götürüb neyini? Bax, bunu götürüb 2 vur, 14-ü götürüb 2 vur 7 yazın. Neçə dənə x var burada? 2 dənə. 2 dənə x-i hasil kimi yazın. Neçə dənə y var burada? 3 dənə. 3 dənə y-i hasil kimi yazın. Elə bir ki, biz məsələn natural ədədlərin əkobun, əbobun tapanda nə edirik? Sadə vuruqlarını ayırmırıq. Burada da sadə vuruqları ayırırıq da sanki. 21-i də 3 vur 7, x kubunu da x vur, x vur, x vurulsun, y kimi yazdım. Biz əbobu tapanda nə edirdik? Əbobu tapanda... Elə bil ki, ortaq olanları götürürük. Ortaq olanlar hansıdır? Bax, əbəbdə ortaq olanları götürürük. 6-cı sinifdə keçmiş ya. Bax, 7-lər ortaqdır, 7-ləri götürdüm. X ortaqdır, x-i götürdüm. Bu birisi x ortaqdır, bunu da götürdüm. Bir dənə y-də ortaqdır, bunu da götürdüm. Başqa nəsə ortaq var? Yoxdur. Deməli, mənim əbəbum, yəni nə olacaq? 7 x kvadratı y olacaq. Yəni ki, mən buradan hər ikisində, yəni bunun da içində hansı vuruq var? 7 x kvadratı y var. Yəni ki, mən ortaq vuruq çıxardanda mötərizə xaricinə bunu çıxardacağam. Yaxşı? Çünki hər ikisinin içində 7 x kvadratı y var. Bəs mən əbobu necə, üzr istəyirəm, əkobu necə taparam? Əkobu da tapmaq üçün birini götürərəm, məsələn bunu. Yəni, 21... x kubu y, bir dəfəli yazacağım. O birisində də onda olmayanları götürərəm. Bax, 7 onsuz da var idi, 2 dənə x var idi, 1 dənə y də var idi. Olmayanlar 2 ilə 2 dənə y idi. Deməli, 2-yə vuracağım, 2 dənə y-in hasilində y kvadrat. O da bərabərdir. 21 2-yə vuranda 42 x kubu, 1 dənə y burada, 2 dənəsi burada ilə də y-in kubu. Əkobumuz da oldu bu. Yəni, əbobumuzu da tapdıq, əkobumuzu da... Yəni, necə, natural ədədlərdə necə eləyir isə burada da eyni məntiqdir. Yaxşı, vuruqları ayırıq. Görün, növbəti səhifədə nə isə? Tapşırıq yazdıqca hamısını qəşən görənəcəksiniz. Onun üçün narahat olmayın. Verilmiş ifadələrdə ortaq vuruq, bir hədli, kədli və s. şəklində ola bilər. Baxın... Görürsünüz, burada tapşırıq verir və onun həllini izah edir. Bax, 2 dənə nəyimiz var? Çox həllimiz var. Onların əbobunu tapmalıyıq. Əbob nədir? Ortaq olanlar. Götürüb bunları bir-bir vuruqları ayırıb. Bax, görürsünüz, burada M-də nə vuruğu var? X var, yazıb X. X üstdə 3 dənə, neçə dənə var? 2 dənə. Yazıb 1 dənə, o ikincisini də yazıb, açıq şəkildə yazıb. Vurulsun, X çıxılsın bir. Ney nədir? Bax, M-i vuruqları ayırdı. İndi keçir eyni vuruqları ayırmağa. Bax, burada nə var? X kvadratı. 2 dənə x-i yazdı. Sonra x üstü 3 var. Onu da yazdı. X çıx 1-in kvadratı var. Ondan da 2 dənə yazdı. Ortaq olanlar hansıdır? Bax, 1 dənə x-imiz ortaqdır. Görsünüz, 1 dənə x ortaqdır. Əbobu tapanda nə edirik? Əbobu tapanda. Ortaqları götürürük. 1 dənə x. Sonra x üstü 3-lər ortaqdır. Sonra x çıxılsın, 1-lər ortaqdır. Deməli, əbob x vurulsun. X üstü 3, x çıx 1 olacaq. Bəs əkobu tapanda nə edirik? Əkobu tapanda da birini götürürəm. Məsələn, deyək, bunu götürdüm. Bax, bunu götürdüm. Hətta buradan yazım istəyirsiniz. X vurulsun, x vurulsun, x üstə gəl. 3 vurulsun, x çıx 1 vurulsun, x çıx 1.
Ofisinde de yani olmayanları götüreceğim. X var idi götürmeyeceğim. X üstü 3 var idi götürmeyeceğim. Ama bu X üstü 3 yoxdur. Orada ile bir 2 de neydi? Birini götürmüşüm, biri qalıb. Düzdür. X çıx, bir de var idi. Onda mənim əkobum nə olacaq? X vur X. X kvadratı. X üstü 3'dən 2 de neydi? Olacaq X üstü 3'ün kvadratı. X çıx, birdən de 2 de neydi? Olacaq X çıx, 1 kvadratı. Və salam. Bax, vuruqları ayırma çox sadədir. Tapşırıqları işlədiyicə hamısı sizdə təkmilləşəcək. Amma özünüz işləyəcək. Yaxşı, belə. Dərsimiz bu qədər oldu. Hələlik.